yazanı Cevahir. Mənim vətənim. Bu unudulmayan bir faciədir. Bu unudulmayan bir tarixdir. Azərbaycan xalqı bunu yaşadı. Eğilmədi, yıxılmadı, möhkəm dayandı. İlhamla irəli deyib getdi. Azərbaycan xalqı bu silinməz dərdi yaşadı. Düşmənə baş eğmədi. 90-cı ildə qızğın müharibə getdi. O vaxt biz hələ Bakıda yaşayırdıq. Neçə-neçə xalqlar evlərindən didərgin düşdülər yerlərindən. Çoxlu insanlar tələf oldu. Heydər Əliyev gəldi, yıxılmadı, eğilmədi, Bakıya sahib çıxdı. Bakını düşmənlərdən xilas etdi. Yıxılmış Bakını ayağa qaldırdı. Çox şükürlər olsun ki, Azərbaycan xalqı qalib gəldi. Bu günü hamı gözləyirdi. Neçə-neçə insanlar məğbun idi. Hər kəsin ürəyi düyünürdü Qarabağ üçün. 30 ildən sonra Azərbaycan neçə illər itirilmiş üz Qarabağına qovuşdular. Neçə illər həsrətində olan Azərbaycan xalqının ordusu, igid oğulları canlarını verdilər. Qarabağı düşmənlərdən azad etdilər. Neçə illərin həsrətində olan Azərbaycan xalqı torpaqlarını aldılar. Allaha çox şükürlər olsun ki, Azərbaycan xalqı azadlığa çıxdılar. Müharibəyə axır ki son qoyuldu. Öz torpaqlarını geri aldılar. Bu müharibədə çox itkinlər oldu. Nə qədər qanlar töküldü. Neçə-neçə atalar, analar oğul itirdi. Nə qədər igid oğullar qurban getdi. Nə qədər xalqı vəhşəcisinə öldürdülər. Uşaqları, anaları, ataları, qocaları, qızları vəhşicəsinə öldürdülər. Xocalıya gedən faciəli müharibə bir də Allah göstərməsin, ya Rəbbim. Bu faciəni, tökülən qanları, bu unudulmayan bir tarixdir. Heç kəs unutmaz orada keçən faciəni. Bu bir tarix olaraq qalacaq. Hamı sevinir bütün ölkələr. Yaxşı ki, qələbəni Azərbaycan çaldı. İsraildə yaşayan hər bir əhali sevinir ki, Azərbaycan qalib gəldi. Sağ olsun İlham Əliyev, birinci xanımı Mehriban xanım. İlham kimi sərkərdəsi var, İlham kimi ordusu var. Atasının əhdini yerinə yetirdi. Heydər Əliyevin ruhu şad olsun. Mən də öz adımdan yazıb, gözüm aydın olsun Azərbaycan. Azərbaycan mənim də vətənimdir. İsrailə gidən Bakılı xalqlar çox sevinirlər Azərbaycanın azadlığına.
İsrail ilə Azərbaycanın dostluğu, torpaq qədəri yaşasın.